Əziz və dəyərli izləyicilərim, bu videonu xanımlar diqqətlə izləsin sona kimi, bəylər də izləyə bilər. Əgər sizdə də üz dərisində, alın hissədə, bədən istənilən nöqtəsində qara nöqtələr, səpkilər, qızartı, pirişik, belə problemlər varsa, belə problemlərdən əziyyət çəkirsinizsə, bu zaman bütün apteklərdən əldə edə biləcəyiniz Avro Kompaniya şirkətinə məxsus olan Xlorgeksidin Forte məhsulunu sizə göstərirəm, məsləhət bilirəm 4 qat. Yəni xlorgeksidindən, apteklərdə satılan xlorgeksidindən 4 dəfə daha gözəl effektə malik olan xlorgeksidin Forte spreyi üzdə olan səpkilərin üzərinə bu formada vurursunuz. Vurandan üzərindən 5 dəqiqə sonra xlorgeksidin Forte və məhsulun üzərində QR kod da var ətraflı məlumat üçün. 5 dəqiqə keçəndən sonra siz salisil plus spirtindən istifadə edirsiniz. Avrokompaniya şirkətinə məxsus olan salisil plus spirtində pambıqla sızanaqlara səpkilərin üzərinə çəkirsiniz və bu iki məhsul sayəsində ucuz və keyfiyyətli iki məhsul sayəsində siz ən qısa müddətdə bütün səpkilərdən, bütün aknelərdən, qara nöqtələrdən azad olursunuz. Videonu bəyənməyi, rəy yazmağı unutmayın.